Miomalar uşaqlığın düz əzələ qatından inkişaf edən xoş xassəli törəmələrdir. Xanımlarımız arasında çox geniş yayıldığına görə demək olar ki, günlük praktikamızda hər 4 qadından birisində mioma olduğu ultrasəs müayinə ilə asanlıqla aşkarlanmaqdadır. Bəs miomalar aşkarlandığı anda əməliyyata gərək varmı? Hansı miomalarda əməliyyat indikasiyonu vardır? Miomalar xərçəngə çevrilərmi? Yaranma səbəbləri nədir? Simptomlarına görə, yerləşmə yerinə görə, böyüklüyünə görə miomalar əməliyyat olub-olmadığına qərar verilir. Bəzi miomalar heç simptom verməz, illərlə gizli qalarlar. Bəziləri isə ara qanaxmalar, aybaşı qanaxmalarının aşırı miqdarda olması, qonşu orqanlara baskı edərək onların funksiyasının pozması kimi bəzi problemlərə gətirib çıxarır ki, bunlar da əməliyyat gərəkdirən miomalardır.